Ukraynada Azərbaycanımızın müstəqilliyi münasibətilə tədbir keçirdi. Tədbiri Dnepr, Sum, Poltava, Xarkov şəhərlərinin konsulu Əfqan Salmanov təşkil edib. Tədbirdə Ukraynanın bir çox şəhərlərinin Azərbaycanı təmsil edən diasporlarda iştirak ediblər. Onlardan Füzuli Qəmbərov, Murad Ömərov, Ağamirzə Nuriyev, Kifayət Kəzimova, Zamir İsmailov və s. iştirak ediblər. Tədbir Poltava şəhərində təşkil olunub. Azərbaycandan onlayn vasitəsilə Yeni Baxış, Yeni İctimai Nəzarət və İctimai Nəzarət TV-nin qeyri-hökumət təşkilatının sədri Şahbələd Əskərov da bu tədbirdə iştirakçıları və dünya azərbaycanlarımızı müstəqillik günü münasibəti ilə təbrik edib. Tədbirin sonunda Azərbaycan və Ukrayna himni səsləndirilib.